Bakıda toz normadan artıqdır. Bugün vəziyyət belədir, amma əvvəlki sutqaları da istisna etmək olmaz. Çünki son vaxtlar bu xəbərlə tez-tez rastlaşırıq. Deyəsən, bu templə yenə maska taxmağa məcbur olacağıq. Həkim Həbib Sahratov bildirir ki, toz və allerginlər aldığımız hava ilə birlikdə tənəffüs yollarımıza keçərək ağciyərlərimizdə toplanır. Özəlliklə allergik mənşəli tozlar yuxarı tənəffüs yollarında, bronxlarda yuxarı tənəffüs yollarında obstruktiv simptomlarla müşahidə olunur. Yəni, təngə nəfəslik tutmalarla müşahidə olunabilir. Özəlliklə, tənəffüs yollarında xrançı xəstəliyi olan insanlar bundan daha çox əziyyət çəkirlər. Hal-hazırda bu tozlu dumanlı şəraitin olduğu vaxtlarda çox da çölə çıxmamaları tövsiyə olunur və yaxud çıxdıqları zaman maskalardan istifadə etsinlər. Həkim onu da qeyd edib ki, ürək xəstəliyi olan insanlarda tozlu hava nəfəs yollarına dolduqda təngi nəfəslik yaradır. Ümumiyyətlə, bu hava şəraiti bütün insanlarda narahatlıq yaradıb. Bəzən müəyyən qədər nəfəs almada problemlər yaradır və əlbəttə havanın çirkli olması birbaşa olaraq daxili orqanlarımıza da təsir göstərir. Müəlliməm, bugün də uşaqlar şikayət eləyiblər ki, nəfəs ala bilməmişik, çətinlik çəkirik. Biraz xəstə insanlara çətin olur. Ekoloq qeyd edib ki, Azərbaycan transsərhəd çirklənməyə qarşı zəif ərazidir. Buna görə də tez-tez ölkəmizdə iri toz kütlələri daxil olur. Bu da atmosfer havasının keyfiyyətinə mənfi təsir edir. İri toz kütləsinin əsas mənşəyi İranın şimalında və Xəzər dənizinin şərq hissəsində olan Qaraqum və Qızılqum səhralarında baş verən böyük fırtına hadisələridir. Bu fırtına hadisələrin nəticəsində iri toz kütlələri Azərbaycan ərazisinə daxil olmuşdur. Təbii ki, bu halda yeganə əlaç ona qalır ki, insanlarımız daha çox məlumatlandırılsınlar. Ekoloqun sözlərinə görə toz dumanının qarşısını almaq mümkünsüzdür. Çünki bu iri meteoroloji hadisədir. Nuray Qədirli, Məmmədvəli Zeynalxanov, APA TV.